Gürcüstan parlamenti geniş miqyaslı etirazlara səbəb olan qanun layihəsini ilk oxunuşda dəstəkləyib. Bununla əlaqədar olaraq müxalifət vətəndaşları parlament binası qarşısında toplaşaraq etiraz aksiyalarında iştirak etməyə çağırıb. Daha ətraflı məlumatı parlament qarşısında olan əməkdaşımız Səid Babazadə çatdırır. Gürcüstan parlamenti 3 gün davam edən gərgin müzakirələrdən sonra bugün günorta saatlarında xarici təsirin şəffaflığı haqqında qanun layihəsini ilk oxunuşda dəstəklədi. Müxalifət partiyalarının boykot etdiyi səs vermədə 83 deputat qanun layihəsinin lehinə səs verdi. Lakin bu hələ onun qüvvəyə minməsi anlamına gəlmir. Bunun üçün hələ 2 oxunuşdan da qanun layihəsinin keçməsinə ehtiyac var. Lakin hər bir halda hakim partiyanın bu addımı müxalifətin də ciddi etirazına səbəb oldu. Müxalifət partiyalarından olan deputatlar birgə bəyanatlarında əhalini axşam saat 7-də parlament binasının qarşısına toplanaraq etiraz etməyə səslədilər. Qeyd edim ki, bugün Gürcüstanda azərbaycanlıların kompakt yaşadığı Marneuli bələdiyyəsi ərazisində də etnik azərbaycanlı ictimai fəalların etiraz aksiyası olub. Şəhərin küçələrində yürüş edən etirazçılar Marneuli meriyasının qarşısına toplanıblar və burada qanun layihəsi əleyhində müxtəlif şüarlar səsləndiriblər. Etirazçıların azərbaycanlı etnik azərbaycanlı ictimai fəalların fikrincə qanun layihəsinin qəbul edilməsi azərbaycanlıların yaşadığı bölgələrdə bir sıra layihələrin icrasının dayandırılması ilə nəticələnə bilər. Parlament binası qarşısında hələ ki nisbi sakitlikdir. Aksiyaya hazırlıqlar görülüb, səs gücləndiricilər quraşdırılıb. Eləcə də media üçün xüsusi yerlər ayrılıb. Çox sayda polis əməkdaşı gözə dəyir. Hər keçən dəqiqə bura cəmlənənlərin sayında artım müşahidə edilir. Biz də buradayıq, hadisələrin gedişatını yaxından izləyirik.